Salam kimsəsizlərin harayına çatıb, onların dadına yetişən mərhəmətli millət. Hamınızı eyni məkanda və eyni zamanda xoş gördük. Evladsıza evladlıq edən, atasız anasıza valideyn olmağa çalışan mərhəmətli İloba. Hamınızı xoş gördük. Bugünkü söhbətimizin mövzusu ziyarətində olduğumuz bir məkanla bağlıdır. Və o məkanı ziyarət edənlər sözsüz ki, savab yiyəsi olanlar və gərək ki, belə deyirlər İlham, o yerləri ziyarət edənlər Ulu Tanrını ziyarət etmiş olurlar. Qiyamət günü Ulu Tanrı bəndəsindən soruşar, Ey insan, niyə mənim ziyarətimə gəlmədin? Bəndə isə cavabında deyər, Ey Ulu Tanrı, sən mənim Rəbbimsən, mən sənin ziyarətinə necə gələ bilərdim? Tanrı cavab verər, Sən mənim filan bəndəmin xəstə yatdığını bilə-bilə, niyə onun görüşünə getmədin? Əgər onu yoluxsaydın, məni ziyarət etmiş olardın. Bir xəstənin hal əhvalını soruşmağa və yoluxmağa gedən şəxs, oradan qayıdanda cənnət bağında gəzmiş olar. Məhəmməd Peyğəmbər Ola bilər ki, kimlərəsə biraz qəribə görünsün bizim ziyarətindən gəldiyimiz məkan. Amma mən yenə də deyirəm ki, kimlər ki gedib həmən yerləri, bizim ziyarətindən gəldiyimiz yerləri ziyarət edərsə, doğrudan da onların ziyarəti qəbul olunmuş sayılar. Və Ulu Tanrı tərəfindən onlar savab işiyəsi görmüş hesab olunur. İlham tamaşaçılarımızı nigaran saxlamayaq və onlara bildirək ki, biz bugün hansı məkanı ziyarət etmişik və bir də bu məkanı ziyarət etməyimizin qısa bir, necə deyim, tarixçəsini söyləmək istəyərdim. İlham, o məkanın yanından keçərkən qəribə bir mənzərənin şahidi oldu və işə çox məyus halda gəldi və mənə belə gəlir ki, və həmin anda oranı, necə deyim, ziyarət etdi bizdən əvvəl və mənə belə gəlir ki, biz hamımız o yerləri ziyarət etməliyik. İlham, sən özün o yer haqqında bir balaca məlumat versən daha yaxşı olar. Deməli, bu yaxınlarda, deməli, bizim daha doğrusu bugünkü verilişimizin mövzusu şəhərimizdə yerləşən Gənclik metrosunun yaxınlığında məskunlaşmış, deməli, psixonervoloji uşaq evindən olacaq. Orada, deməli, bizim çəkilişimiz, deməli, uşaqların həyatı, yaşayışı, onlar haqqında olacaq. Daha doğrusu, deməli, bu haqda, əsasən bu haqda olacaq. İlham, bəli başdan onu da qeyd edək ki, bəlkə də tamaşaçılardan bəziləri narazı olacaqlar bizim həmin o yerdən hazırladığımız sujetdən, verilişdən. Günül, bu əlbəttə ki, düzdür. Bəziləri, tamaşaçılar arasında bəziləri olacaq ki, narazı qalacaqlar. Amma bu demək deyildir ki, biz onların istəkləri ilə oturub durmalıyıq. Yox, bunu hamı bilməlidir ki, bunu hər bir müsəlman bilməlidir ki, istər müsəlman olsun, istər xristiyan olsun, bilməlidir ki, Ulu Tanrı insanı yaradır. O istədiyi şeyi bir saatin, bir saatindədir, hətta bir dəqiqənin, bir saniyənin içində də ala bilər. Çünki verdiyini Ulu Tanrı göz qırpımında da ala bilər. Və bizim görüşünə getdiyimiz körpələr də bu vətənin, necə deyim, tam hüquqlu balalarıdır, vətəndaşlarıdır. Bax, Günel, bunu da, məsəl üçün, bunu xalqımız özü də bilməlidir ki, Və onlardan kiminsə ikrah hissi ilə onlara baxmağa və yaxud da ki, onlardan imtina etməyə kiminsə ixtiyarı yoxdur. Bəli, haqqı yoxdur, ixtiyarı yoxdur. Biz onları deməli... Baxmayaraq ki, valideynləri onlardan imtina edib. Bəli, indi Günel, biz bunu götürək... Əgər onlara da valideyn demək olarsa. Bəli, əgər onlara valideyn demək olarsa, biz bunu özümüz oturub fikirləşməliyik. Biz o körpələri yad, necə deyim, bir şəxs kimi qəbul etməməliyik. Biz o körpələrə istilik verməliyik, o körpələrə nəvaziş göstərməliyik. Çünki biz onu da bilməliyik ki, o körpələrin içərisində elələri də var ki, bəlkə də gələcəkdə dövlətə, xalqa böyük xeyir verən şəxslərdən olacaq, alimlərdən olacaq, bəstəkarlardan olacaq, jurnalistlərdən olacaq və biz onlara nəvaziş göstərməklə onların ürəklərindəki o kini küdrəti biz əritmiş oluruq və onları deməli, cəmiyyətə qarşı məhəbbət yaradırıq onların qəlbində. Bunu hər bir insanın, hər bir müsəlmanın borcudur bunu etmək.
Bəli, və onların qəlbinə, könlünə məhəbbət toxumu səpməklə, bəli, adi bir nəvaziş göstərməklə onların o qəlbindəki sən dediğin kin, kudurət əriyir və onlar insanlara qarşı inamlı olurlar, ümidli olurlar. Baxmayaraq ki, yenə də deyirəm, valideynləri tərəfindən onlar imtina ediliblər. İmtina ediblər. Öz halal mallarını ucuz və sərfəli qiymətə təklif edir. Ailə müəyyən səbəblər üzündən dağılandan sonra əzab, istirab uşaqların üstünə düşür. Valideynlər tərəfindən atılan uşaqlar çox vaxt özlərinin inkişaf səviyyəsinə görə öz həmyaşıdlarından geri qalırlar, fikirli olurlar, bəzən də ətrafdakılara düşmən gözü ilə baxırlar. Allahın ən böyük möcüzəsi uşağın dünyaya gəlməsidir. Qəribədir ki, bəziləri bu möcüzəni gecə-gündüz Allah Taaladan arzu edir, bəziləri isə... Sənin adın nədir? Fatma. Hə? Fatma. Neçə yaşın var? 4. 4 yaşın var. Sən ən çox kimi istəyirsən? Mənim xanım nənəni. Kimi? Xanım nənəni. Kimi? Xanım nənəni. Xanım nənəni? Xanım nənəni yox. Xanım müəlliməni? Hə. Hə. Niyə çox istəyirsən onu? Da, orada mı? Onu niyə üçün çox istəyirsən? Fatimə, Fatimə, qulaq as mənə. Onu niyə çox istəyirsən? Fatimə deyirəm mən, Fatiməyəm. Fatma, hə, Fatmasan. Fatma, onu niyə çox istəyirsən xanım müəlliməni? Hə? Xanım müəllimə sənə nə edir ki, çox istəyirsən onu? De görüm, de görüm. Bu tanım, bir tanım. Bəs uşaqlardan kimi çox istəyirsən? Hə? Hə? Uşaqlardan, Matanı. Kimi? Matanı. Matanı? Bəs sonra kimi? Məni. Səni? Yax. Hə. Bəs sən kimi çox istəyirsən? Yax, sənin adın nədir? Mənim Fatma. Sən bilirəm. Hə, sənin adın nədir? Qulaq as görün mənə. Onda Fatma. Adın nədir? Adın nədir sənin? Onda Fatma. Adın nədir sənin? Adın nədir? Adın yoxdur. Vay, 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 vay. Qulaq as görün. Burada Fatma. Hə. Yaxdır. Qulaq as, gəl bura görün. Məndə də. Bax, səni aparacam o birisi otağa. Bura gəl, otur görüm. Sən adı mənə demədin axı. Bax, şəkil çəkirsən, yaxşı şəkillər çəkirsən. Otur görüm, Fatma, otur. Hə, sənin adın nədir? Təranə. Təranə? O, Təranə, Təranə. Təranə, sən kimi çox istəyirsən? Sən kimi çox istəyirsən, Təranə? Hə? Sən mənə bax, görüm. Sən kimi çox istəyirsən? Siyam, Təranə. Xanım, biz deməli gördük buradakı uşaqlarla, burayla tanış olduq. İndi bizi bir şey maraqlandırır ki, bu uşaqlar hardan gəlir bura, necə olur, hansı vasitə ilə bura gəlib çıxırlar? Xahiş edirəm bu barədə. Bu gördüyünüz uşaqlar, bayaqdan gəzirsiniz uşaqları gördünüz. Bu uşaqlar cürbəcür taleydi uşaqlardılar. Eləsi var,
doğum evində artıq ana üzünə həsrət qalır, ana qoyur gedir. Eləsi var ki, necə deyim, polisin əli ilə gəlib düşür. Elə uşaq var ki, gətirib həyətimizdə atıb gedirlər. Cürbəcür yollarına. Yəni, hərəsinin taleyi bir cür olur. Elə vaxt olur ki, məsəl üçün, nənə adı ilə kimsə gətirir, verir, amma siz demək ki, nənəsi də döyür. Təsadüfən kimsə yoldan keçəndə xahiş edib ki, 5 dəqiqəlik bu uşağı saxla və sonra çörülüb, çıxıb gedib, aparıb 3 gün, 2 gün saxlayıb, görüb ki, gələn yoxdur, məcbur olur, gətirir, verir. Yəni, cürbəcür taleyli uşaqlar. Bəs İradə xan, valideynləri heç olmasa gəlir, onları yoxlayırmı? Bax, mən sizə bayaq göstərdim də, Həştada yaxın uşaqdır. Bu Həştada yaxın uşağın demək olar ki, 1-2 faizinin valideyni var və o 1-2 faizində bəlkə bir 1 faizin valideyni gəlir, axtarır, maraqlanır. Yəni, heç olmaya mütəmadi olaraq gündə də gəlməsə, ayda bir dəfə, həftədə bir dəfə, 2 ayda bir dəfə uşağına maraqlanır, uşağının malicəsi ilə maraqlanır. Əgər bizim hansısa imkanımız məhduddursa, məhdudiyyətimiz varsa, onda yardımcı olmağa, köməkçi olmağa çalışır. Amma valideyni olanların, şəxsən mən valideynlərlə xoşlanmıram işləməyə, çünki olan adı var, özü yoxdur. Onlar ana ailəsindən çox həddindən artıq uzaqdırlar. Onlar da hər bir körbə kimi istəyər ki, ana ailəsi eşitsinlər, ana nəvazişi görsünlər. Mən çox onlara suallar verdim ki, yuxu görürsünüzmü? Gördüm, heç bu körpələr yuxu bilmir nə deməkdir. Onlara, məsəl üçün, məhəbbət adı deyəndə, istək deyəndə, onlar yanındakı o balaca bir dostun göstərir ki, hə, mənim dostum budur. Günel, mən bu uşaqları... Və qəribədir ki, İlham, sən orada 1-2 dəqiqə olmağınla bərabər, yəni yenicə o məkana qədəm qoymuşsun, orada bir rus balası var idi ki, səndən əl çəkmirdi. Hara gedirdin, sən arxanca düşürdü və nə qədər çalışdılar ki, onu səndən ayırsınlar. Ayıra bilmirdilər. Ayıra bilmirdilər və necə deyim, dilə tutdular bir təhər. Danışmaq düzdür, tamaşaçılar onu görəcəklər, amma hər halda bunu adam qeyd etməyə bilmir. Bəli, uşaq da bilir ki, uşaq da bilir ki, kim ona nəvazişlə yanaşır. Məhəbbətlə yanaşır. Məhəbbətlə yanaşır. Mən istərdim ki, üzümü tutam o had ziyarətinə gedən bütün şəxslərə. Zəvvarlara. Zəvvarlara. Deyəm ki, sizin birincisi had ziyarətiniz qəbul olsun. Qoy Ulu Tanrı sizin ziyarətinizi həmişə qəbul etsin. Ancaq bunu da bilməliyik ki, bir müsəlman kimi, heç olmasa ziyarətə gedəndə, həd ziyarətinə gedəndən 3 gün qabaq oranı ziyarət etmiş olsunlar. Oranı ziyarət edin və cüzvi bir miqdarda onlara köməklik edin. Axı, Peyğəmbərimiz Məhəmməd Peyğəmbər belə buyurub ki, kim ki bir yetimin başına sığal çəkərsə, kim ki bir yetimi sevindirərsə, onun sınıq qəlbin sevindirərsə, onun sababı, onun elə bir ki, bəli, onun arzuları həyatda hasil olur və onun bu sababı elə bir hər... Uşaq olan yerdə, necə deyim, uşaqlar ağlayar da, gülər də. Bəs bunlar ağlayanda kimi çağırırlar əsasən? Bizi, kimi çağırıcaylar. Anaları da bizi, yataları da bizi. Yaşlı nəslin nümayəndələrini çox vaxt nənə deyirlər. Bizlərə mama deyirlər. Kişilərdən biraz qorxurlar, böyük əhsəriyyəti. Çünki... Kişi az görürlər, bəli. Kişi az görürlər deyə, idarədə çox az olur deyə. Kişi qonaqlarımız, ona görə biraz onlar üçün o kişi tərəfi, ata tərəfi biraz çətin olur, amma biz ümumiyyətlə evlada ana daha yaxın olur və ananın da tapa bilmədiklərini o bizim işçilərin simasında tapırlar. Bəs bir-birləri ilə necə yola gedirlər? Yaxşı, siz bayaq gördünüz, hər bir uşaq... Mən gördüm, çox mehribandı, hərənin bir dostu var. Hərənin bir dostu var, hərənin özünün bir yaxın sirdaşı var. Elə uşaq var ki, o dostu olmasa, o stol arxasına əyləşməsə, onsuz çörək yemir. Bax, belə hallarla rastlaşırıq.
Adın nədir sənin? İmaməli. İmaməli. Familiyon nədir? Mirzəyev. Mirzəyev, İmaməli. Bəh, bəh, nə gözəl. İmaməli, sən böyüyəndə nə olacaqsan? Müəllim. Müəllim olacaqsan. Nədən dərs verəcəksən? Ha? Uşaqlara. Uşaqlara dərs verəcəksən. İmaməli, nəyi çox istəyirsən? Kimi çox istəyirsən sən? Fatma. Yuxu görürsən? Yuxu heç görmürsən? Ha? Bəs burada sən darıxırsan heç? Hı? Darıxırsan? Kimdən sarı darıxırsan? Mamondan sarı. Mamon hardadır? Evdə. Evdə. Gəlir sənə dəyir? Tez-tez gəlir? Ha? Bəs evinizə getmək istəyirsən sən? Gedim, nədir? Gedib gəlir. Gedib gəlirsən? Bəs evdə qalmaq istəyirsən burada? Burada qalmaq istəyirsən. Adın nədir sənin? Zaur. Zaur. İndi hansı fəsildir? Payız. Payız. Payızda yarpaqlar necə olur? Sarı. Sarı. Sonra nə olur? Nə yağır? Payız... Təsiz yağmur. Yağış yağır, hə? Yağış yağır. Ay, sağ ol. Külək olur. Hə. Ən çox nə istəyirsən olsun? Asifi. Asif istəyirsən? Asif kimdir? Asif? Hə. Haradadır Asif indi? Rəbədadır. Haa, onu çox istəyirsən sən? Dostu olmuşsun siz, dostundur. Neyindir sənin Asif? Hə? Çox istəyirsən, hə, Asifi? Bəs ondan başqa uşaqları çox istəmirsən, hə? İstəyirəm. Sonra kimi çox istəyirsən? Balacaları. Ulu Tanrı buyurub ki, əgər məndən rəhm istəyirsinizsə, onda mənim yaratdıqlarıma qarşı rəhimli olun, mərhəmətli olun. Və mənə belə gəlir ki, İlham, biz əgər rəhimli olsaq, mərhəmətli olsaq, onda bir çox işlər yoluna düşmüş olar. Bəli, Günür, bir də ki, mən dəhşətə gəlirəm ki, valideynlər öz evlatlarından çox soyuqqanlıqla imtina edirlər. Elə bir evlatdan ki, o evladın ata-ana qayğısına, ata-ana nəvazişinə daha çox ehtiyacı var. Möhtacdırlar onlar atanın, ananın nəvazişinə. Belə bir deyim var ki, deyir, cənnət anaların ayaqları altındadır. Amma təəssüflər olsun ki... Amma təəssüflər olsun ki, o bəzi analar öz ayaqları altındakı cənnəti cəhənnəmlə dəyişirlər. Özləri bu həyatda özləri sərbəst və rahat yaşamaqları üçün. İlham, amma onu da unutma ki, deyir, ana o şəxsdir ki, evladı böyüdür, boya başa çatdırır. Ana o şəxs deyil ki, evladı ancaq həyata gətirir. Əsas ana odur ki, evladı min bir əziyyətinə, əzab əziyyətinə qatlaşır, onu cəmiyyətə gözəl bir insan kimi verir, gözəl bir vətəndaş olaraq verir. Günün burada deməli, Məhəmməd Peyğəmbərin bir kəlamı yadıma düşdü ki, Məhəmməd Peyğəmbər deyir ki, kim ki bir və yaxud iki yetim saxlayıb yedizdirərsə, böyüdərsə və bu çəkdiyi əziyyətə görə peşman olmazsa, deyinməzsə, onların bu əzab, əziyyəti doğrudan da Allah Tala tərəfindən bəyənilər və onların ahirət yeri cənnətdə bərqərar olar. Rədə xanım, buradan gəlib evladlığa uşaq istəyənlər olurmu? Olur və son 4-5 il ərzində demək olar ki, biz evladlığa, qədərin sayını mən sizə dəqiq deyə bilməyəcəm, amma evladlığa gedən uşaqlarımız var. Mən o uşaqların yerinə şadam. Mən özümü xoşbəxt sayaram ki, səhv edəcəm ki, mən uşaqları evladlığa verə bilmişəm. Mən çox böyük ürək ağrısı keçirdirəm. İnvalid evinə deyə bilmərəm, çünki bu bizdən asılı olan problem deyil.
Amma yani gücümüz çatandan uşaqlar üçün eləyirik ki, biz onları sağalda bilək. Bəzi hallarda biz elmin qabağında, tibbin qabağında aciz qalırıq. Amma sağalmış uşaqların evlatlığa getməsi bu mənim çox böyük ürəyimcədir. Yəni mən sevinirəm, şadam. Mən elə bilirəm ki, o evlatlığa götürən valideynlər ki var, evlat götürürlər evlatlığa, ondan böyük savab iş yoxdur. Bəs İradə xanım, sizə indi bu işdə köməklik eləyənlər mi, bu uşaqlara istər, necə deyimsə, yemək, giymək, ondan sonra yaşamaq üçün bir şey köməklik eləyirlər mi? Olur, köməklik olur. Çox mu, az mı? Yox, deyə bilmərəm, çox böyük əsəriyyəti xarici vətəndaşlardır. Özünüz də bilirsiniz ki, hər deməli, xarici vətəndaşlar ancaq. Böyük əsəriyyəti, özümüzkilərdən də. Az olur ancaq, yəqin ki. Bizim özümüzdən olan köməklərin, yəni imkanları bir o qədər böyük deyil. Amma ne şükür bir imkanlı şəxslərimiz də var. Mənə rast gəlməyib. Gələr inşallah. Amma dediyim, həmin o dediyim o böyük köməklər böyük əksəriyyəti xarici vətəndaşlar, xarici firmalar, xarici şirkətlər tərəfindəndir. Və mən çox arzulayardım ki, bizim imkanlı şəxslər, cəmiyyətin ən yaralı, ən ağırlı, bilirsiniz, bunların alnında tək yetimlikdən əlavə şikəstlik, gələcəyə şikəst cəhmizlarını, yəni şikəstli ilə gedən yetimlərdir bunlar. Bunların malicə lazımdır, bunlar üçün, bunların ayağa qalxması üçün çox böyük əziyyətlər, vəsaitlər lazımdır. Əgər imkanları olan şəxslər buna yardımcı, köməkçi ola bilərlərsə, nə bilim, bilirsiniz, mənə yardımdan çox özləri üçün daha çox savab qazanmış olar. Gördüyünüz vaxt, bayaq gördünüz, ağır xəstə uşaqları da gördünüz, sağalmışları da gördünüz. Siz gördüyünüz o xəstə uşaqlar təsəvvüzə gətirin, böyük əhsəriyyəti demək olar ki, xəstə. Yəni, demərəm tam ağır xəstə, yəni hamısı xəstə diaqnozu ilə daxil olur, yəni psixonevroloji diaqnozlarla bura daxil olur. Bu, malicənin hesabına uşaqların böyük əhsəriyyəti ayağa durur. Yəni, tam sağlam həyata qədəm qoyurlar. Ona görə burada proses, o prosesi təsəvvüzə gətirin. Ailədə bir ağrılıdırsa, burada nəinki uşaq tərbiyə olunur, böyülür, həm də onun üstündə əziyyət çəkilir. Onun, yəni, yaşamaq üçün burada mübarizə gedir. Gələcəkdə o uşağın sağlam həyat tərzi keçirməsi üçün, sağlam addımlar atması üçün burada böyük mübarizə gedir. İradə xanım, bu ağır yüklü bu yolda sizə uğurlar arzulayıram, sizə can sağlığı arzulayıram ki, sizə Allah həmişə qüvvət versin ki, siz həmişə mərd bir qadın kimi dayanasınız bu balaların yolunda. Çox sağ olun, mən də minnətdaram həm gələnlərə, həm çəkiliş aparanlara, həm də əgər gələcəkdə bu verilişə baxıb kiminsə ürəyindən bu idarəyə, bu təşkilata kömək keçirsə, bilirsiniz, hər şeyin çətini başlanğıcdır. Başlanğıc biraz çətin olur. Yardım eləyəndən sonra çətini bir dəfə elədin, ikinci dəfə artıq öyrəşirsən, bəli, bəli. Və o yardım eləmək istəyənlərə qabaqçıdan minnətdaram. Necə deyərlər? Əl tutmaq əlidən qalır. Əlidən qalır, bəli. Ona görə çox sağ olun diqqətiniz üçün, bu körpə balaları yada saldığınız üçün minnətdaram hamınıza. Sağ olun, Yada xanım, sağ olun, sağ olun. İndi isə gəlin görək, üzümüzə gələn həftə üçün ulduzlar bizə nələr vəd edirlər və beləliklə qoç bürcü. Həddən artıq ehtiyatlı olmağınız daha vacibdir. Gərgin və məsuliyyət tələb edən həftədir.
bir sıra qəza vəziyyətlərindən ehtiyatlı olmağınız məsləhət görülür. Adımlarınızda tələskənliyə çalışın ki, yol verməyəsiniz. Ən uğurlu gününüz bazar günüdür. Buğa bürcü. Maddi vəziyyətinizdə durğunluq hökm sürür və bu bir qədər də davam edəcək. Səfərlər və bazarlıqlar da çətinliklərlə bağlı olacaq. Hələlik heç bir uğurlu nəticələr əldə edə bilməyəcəksiniz. Odur ki, bir qədər təmkinli və səbirli olun ki, gələn həftəyə ümid edə biləsiniz. Ən uğurlu gününüz cümə axşamıdır. Əkizlər bürcü, qiymətli kağızlarla işləyərkən bir qədər ehtiyatlı olmağınız məsləhət görülür. Başqalarının pul vasitəsinə diqqətlə və ehtiyatla yanaşın. Dövlət strukturları və kriminogen ünsürlər tərəfindən sizə təzyiq oluna bilər. Odur ki, bu həftə evdə oturmağınız və gələn həftəni səbirsizliklə gözləməyiniz məsləhətdir. Ən uğurlu gününüz cümə günüdür. Xərçəng bürcü, şəxsi əlaqələrinizdə müəyyən problemlər yarana bilər. Uğursuz bazarlıqlar da istisna deyil. Eləcə də güc strukturları ilə problemləriniz yarana bilər. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Şir bürcü, müəyyən psixoloji gərginlik keçirəcəksiniz. Bu, xüsusilə də axşam saatlarına aid olunur. Səhhətiniz barədə fikirləşsəniz, pis olmaz. Odur ki, bu həftə siz mütləq və mütləq həkimə müraciət etməli olacaqsınız. Ən uğurlu gününüz şənbə günüdür. Qız bürcü, müxtəlif instansiyalar tərəfindən sizin üçün problemlər yarana bilər. Bu rəsmi orqanlar, partnyorlarınız, eləcə də düşmənləriniz tərəfindən də ola bilər. Odur ki, ehtiyatlı olmağınız vacibdir. Ehtiyatlı olsanız, onda bu problemlərdən mütləq çıxa biləcəksiniz. Ən uğurlu gününüz bazar ertəsidir. Tərəzi bürcü, rəqiblərinizin dedikləri ilə oturub durmayın. Ailə məişətdə müəyyən anlaşılmazlıq yarana bilər. Xüsusilə də sağlamlığınızın qeydinə qalsanız, heç də pis olmaz. Ən uğurlu gününüz cümə axşamıdır. Əqrəb bürcü, qanunlara və bir sıra hüquq qaydalarına ciddi əməl etməyiniz daha vacibdir. Yaxşı olardı ki, hakimiyyət dairələri ilə ünsiyyətdən bir balaca uzaq olasınız. Borc almayın və borc da verməyin. Çünki borc alsanız da başınız ağrıyacaq, versəniz də başınız ağlayacaq. Yaxşısı budur ki, bu problemdən özünüzü bir qədər kənarlaşdırın. Ən uğurlu gününüz bazar günüdür. Ox atan bürcü, maliyyə vəsaitlərinizi sağa-sola xərcləməyin. Şəxsiyyətindən asılı olmayaraq kiməsə bahalı hədiyə almağı heç belə ağlınıza da gətirməyin. Çünki ev işlərində müəyyən problemləriniz yaranacaq. Odur ki, bir balaca pul ehtiyatınız olsun. Ən uğurlu gününüz şənbə günüdür. Oğlaq bürcü, maliyyə məsələlərinizə bir daha yenidən nəzər salmağınız daha vacibdir. Haradasa yaxınlarınızın gözlənilməz hücumlarından qorunmağınız məsləhət görünür. Çünki sizin ən yaxın adamlarınızla münaqişəniz olacaq. Çünki bu insanlar çox laqeyd insanlardırlar. Necə deyərlər? Atalar yaxşı deyiblər. Dostdan qorxma. Çünki dost çox ola sənə arxa çevirəcək. Düşməndən də qorxma, çünki o düşməndir. Nə vaxtsa öz düşmənçiliyini mütləq sənə göstərəcək. Qorx, laqeyd insandan ki, onun nə dostluğu bilinir, nə də düşmənçiliyi. Odur ki, özünüzü belə laqeyd insanlardan qoruyun. Ən gözəl gününüz çərşənbə axşamıdır. Dolça bürcü, ümumiyyətlə sakit bir həftədir. Yaradcılıq üçün də geniş imkanlar açılıb. Ətrafınızdakılar sizin üçün əsəbi bir mühit yarada bilərlər. Ciddi proyektlərə girişmək üçün hələ vaxt deyil. Odur ki, siz ancaq bu həftə gözəl istirahətlə məşğul olasınız. Sizə məsləhətim odur ki, siz gedəsiniz elit ticarət şirkətinə. Orada müxtəlif əyləncələr var. Orada elit ticarət şirkətinin nəzdində gözəl supermarket var. Orada öz bazarlıqlarınızı edəsiniz. Çünki halal mal yiyin və halal mal alın. Ən uğurlu gününüz cümə axşamıdır. Balıqlar bürcü, boş yerə konfliktlər yaratmayın. Ailə həyatınızda və bir sıra mürəkkəb işlərdə ehtiyatlı olmağınız daha vacibdir. Bir də ki, çalışın,
travmalardan uzaq olasınız. Çünki bu həftə sizi ya ayaqda, ya başda, ya da bədəndə nəsə xəsarət gözləyir. Çünki bu xəsarətlərdən uzaq olmaq üçün siz bir qədər təmkinli və səbirli olmağınız məsləhətdir. Ən uğurlu gününüz bazar ertəsidir. İstəkli tamaşaçılar, ulduzların vəd etdiklərini mən sizə çatdırdım. Lakin unutmayın ki, aydan da, ulduzdan da, günəşdən də yüksəkdə Ulu Tanrı dayanıb. Qoy Ulu Tanrı sizin hamınıza yar olsun. İlham, ümidvaram ki, bizim mərhəmətli tamaşaçılarımız vaxt olduqca həmin uşaqları ziyaret edəcəklər. Nəinki həmin uşaqları, hətta digər atılmış uşaqları da, atılmış qocaları da. Qocaları da. Bəli, gün bütün bir, atılmışları. Bəli, bir, necə deyim, bir el arasında kəlam var. O düşdü yadıma, deyir, yetimə gəl-gəl deyən çox olar. Lakin, çörək verən. Çörək verən az olar. Amma onu da hamı bilməlidir ki, ən yaxşı sabab işlərdən biri də elə yetimin ac qarnını doyurdurmaqdır. Və bütün yaradılanları sevin, yaradanın xatirinə. Və mərhəmətli olun. Çünki dünyanı mərhəmət xilas edəcək. Necə deyərlər, deyir, siz yerdəkilərin dərdinə qalın ki, göydəkilər də sizin halınıza qalsınlar. İstəkli tamaşaçılar, yaradanın yaratdıqlarına şəfqət hissi ilə yanaşın. Bir-birinizə qarşı mərhəmətli olun. Doğrudan da insanı, dünyanı mərhəmət xilas edəcək. Və sizin hamınıza bu işdə yeni-yeni nailiyyətlər arzu edirəm. Qoy, verdiyiniz bir parça çörək Ulu Tanrı tərəfindən həmişə ofsaniya düşsün. Gecəniz xeyrə qalsın. Gələn həftənin bazar günü görüşənə qədər.